Zaur Gariboğlu ile siyasi reaksiya. Hər vaxtınız xeyir əziz dostlar, dəyərli izləyicilər. Reaksiya TV-nin efirində siyasi reaksiya verilişidir. Hamınızı salamlayıram. Öncədən xahiş edirəm ki, yayımımızı bəyənib paylaşasınız. Artıq bir neçə günə, hətta bir neçə saata proqnozlaşdırırdılar ki, Rusiya-Ukrayna müharibəsi bitəcək. Amma artıq illərdir bu müharibə davam edir. Rusiya gerçəkdən mi Ukraynanı işğal etmək istəyirdi? Yəni, məqsədi işğal məqsədi idi mi? Yoxsa onu Qərb təhrik etdi bu müharibəni etməyə? Biz bu və digər suallarla yaxın dəqiqələrdə Profesor Fikrət Yusufovla müzakirə aparacaq. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Xoş gəlmişsiniz. Əgər gerçəkdən də Rusiyanın məqsədi Ukraynanı işğal etmək idi mi? Yoxsa Qərb bunu təhrik etdi. Etdisə bunu necə elədi, necə bacardı ki, bu boyda artıq uzun illər olacaq ki, davam edir. Hansı ki, deyirdilər, 2 saata bitəcək, 2 günə bitəcək. Amma bitmir və dünyanın da, demək olar ki, bütün dünyaya təsir edib bu müharibə. Bəli. Çox sağ olun, Zuhar bəy. Öncə dəvətə görə, hörmətli tamaşaçılarımızı da salamlayıram bu efirdən. Zuhar bəy, bu məsələ... Yəni, Rusiya və Ukrayna arasında baş vermiş müharibənin kökləri olduqca dərindir. Yəni, kənardan görünən qədər, belə deyək, bu müharibə iki dövlət arasında hansısa, belə deyək, bəlli səbəblərdən baş vermiş münaqişə deyil. Burada köklər çox dərindir. Bu müharibənin əgər necə yetişdirildiyi tarixinə bir qədər dərindən varsaq, bunu bir qədər dərindən araşdırmaq istəsək, biz görəcəyik ki, müstəqilliyin Sovetlər İttifaqı dağılandan sonraki dönəmdə elə Qərb praktik olaraq belə deyək, bu müharibəni hazırlamaq yönündə işə girişibdir. Fəaliyyətə girişibdir. Baxın. Hələ baxaq. Demək 2008-ci il. 2008-ci il aprel ayının 2-sində, 4-ündə NATO-nun Buxarestdə bir 20-ci toplantısı keçirilibdi, sessiyası keçirilibdi NATO ölkələrinin. O sessiyada o vaxtları, demək, həmin vaxt, demək, Amerika Birləşmiş Ştatlarının prezidenti olmuş George Bush təklif edib NATO həmkar üzv olan həmkar ölkələrə ki, gəlin biz Ukrayna ilə Gürcüstanı NATO üzvlüyünə dəvət etmək üçün təklif irəli sürək. NATO ölkələri məsələni Rusiya ilə demək, dərinliklərini göz önünə alıb, yəni bunun Rusiyanı qıcıqlandıracağını göz önünə alıb, bu təklifi qəbul etmək istəməyiblər və bunu bəyan ediblər ki, lazım deyil, yəni belə bir təklif keçə bilməz burada. Nəsə, sonda, müzakirənin sonunda qərara gəliblər ki, hər halda Amerika Birləşmiş Ştatları NATO-nun aparıcı dövlətidir, bir saylı dövlətidir. Amerika Birləşmiş Ştatlarının prezidenti bu məsələni təkid edirsə, gəlin bu yekun sənədinə bir bulanıq, dolaşıq bir maddə yazar ki, gələcəkdə bu məsələ baxıla bilər. Və gələcəkdə bu məsələ baxıla bilər maddəsinin həmən o samitin yekun sənədinə salınması ilə Rusiya ilə Gürcüstan, Rusiya ilə Ukrayna arasında sonrakı qarşı durmanın başlanğıclarından biri qoyuldu. Elə üzr istəyirəm, o Ukrayna, Gürcüstan işğalı da həmin o... Həmən dövrə gəlir. Mən deyəcəm 4 ay sonra. Ondan sonradır da. 4 ay sonra, dəqiq vaxtında deyəcəm sizə. 4 ay sonra artıq Qərb o Gürcüstan indi bu suala siz toxundunuz, mən həmən cavab verim. Qərb 4 aydan sonra demək Gürcüstanı belə deyək, təhrik etdi. Gürcüstan bu məsələdə demək 7-8 avqust 2008-ci ildə apreldə bu tədbir NATO-nun 20-ci samiti keçirilmişdi Buxarestdə. Artıq avqust ayının 7-8-ində demək Qərbin ilk növbədə təbii ki, ABŞ-ın təhriki ilə Gürcüstan demək Cənubi Osetiyaya hücum elədi və nəticə itibarilə Rusiya ora qoşun yeritdi və siz o tarixçəni yəqin ki, göz önünə alırsınız, gətirirsiniz. Həmin vaxt əgər Avropa, xüsusilə də Fransanın o vaxtki prezidenti demək bu məsələyə çox ciddi bir şəkildə təkidlə girişməsəydi və Rusiyanın qarşısında məsələni qoymasaydı, 1-2 saatdan sonra Rus qoşunları Tbilisi şəhərinə, Gürcüstanın paytaxtına daxil olub və oradakı hakimiyyəti devirəcəkdi. Bilirsiniz də, orada da Rus yönlü insanlar çoxdur. Yəni, o adamların vasitəsilə
Saakashvili hökumətini devirəcəyik. Yəni, bax, o sammitdə həmin sənədin qəbul olunmasının yekun nəticəsi bundan ibarət oldu. Baxın, həmin dövrdə, demək, indiki, deməli, Amerika Birləşmiş Ştatlarının Mərkəzi Kəşfiyyat İdarəsinin başçısı William, demək, Burns həmin dövrdə, demək, Amerika Birləşmiş Ştatlarının Rusiyadakı səfiri idi, Moskvada səfiri idi. O, bu hadisədən sonra, yəni Buxarest sammitində o yekun sənədə Ukrayna və Gürcüstanın gələcəkdə NATO-ya üzvlüyə dəvət olunması barədə müddəanın düşməsi ilə bağlı Amerika Birləşmiş Ştatlarının Xarici İşlər Nazirliyinə bir məktub göndərir və yazır ki, bunu etmək olmazdı, bunun fəsadları çox ağır olacaqdır. Putin bu məsələni bağışlamayacaqdır. Yəni, Rusiya agresivləşəcək və bununla da bağlı siz sanki Rusiyanın həm Ukraynaya, həm də Gürcüstana hərbi müdaxilə eləməsinə sanki bir rəvac verdi, sanki bir əsas yaratdı. Elə doğrudan da belə oldu. Yəni, bu məsələdən sonra növbəti addım düzdür. Gürcüstanla 4 ay sonra danışdıq barəsində baş verdi və praktik olaraq Gürcüstan az qalmışdı ki, Gürcüstanda hakimiyyət demək, çevrilişi baş versin. Bu, bax, belə bir hadisə Gürcüstanla bağlı baş verdi. İndi gələk Ukraynaya. Ukraynada məsələlər necə yetişdirildi həmin sammitdən sonra, yəni 2008-ci ilin aprel ayında keçirilmiş NATO sammitindən sonra, harada ki, artıq işarə vurulurdu ki, biz Ukraynanda NATO üzvlüyə dəvət edə bilərik. Bu məsələnin üzərində Qərb çox işlədi, çox işlər gördü və nəhayət 2014-cü ildə siz bilirsiniz. Qərb deyərkən konkret? Konkret Amerika Birləşmiş Ştatları. Bəli. Və Avropada onun yedəyində gedir. Təbii ki, bilirsiniz də Amerika Birləşmiş Ştatlarının Avropanın üzərində böyük demək, nüfuzu var, böyük təsiri var. Yəni, o cəbhədən, qərb deyəndə biz, o cəbhədən bir söz deyilir. Eyni fikir yürüdülür. Kollektiv qərb, bəli. Eyni siyasət yürüdülür. Və bunun başında Amerika Birləşmiş Ştatları dayanır, bu qeyri-şərtsizdir, yəni şübhəsizdir. Və 2014-cü ildə Gürcüstan, Ukraynada hakimiyyət çevrilişi oldu. Yəni, siz bilirsiniz, Rus yönlü Yanukovic hakimiyyətdən devrildi və bu hakimiyyət çevrilişindən sonra Ukraynada yeni hakimiyyət başına gəlmiş qüvvələr Ukraynanın şərqində, və ümumiyyətlə Ukraynanın ərazisində, Kırımda rus dilli əhaliyə qarşı böyük repressiyalar eləməyə başladı. Yəni, gerçəkdən, bəli, gerçəkdən bu məsələlər dərinləşdi, rus dilini qadağan edən qanun qəbul elədilər, rus dilində danışığı qadağan edən qanun qəbul elədilər. Bu qanuna görə məktəblərdə rus dili demək, təbliğ olunmadı, yəni istifadə olunmadı. Yəni, haqsız idilər mi? Təbii ki, haqsız idilər. Biz nə tərdir? Demokratiya deyib, qərb yönlü bir ölkə deyib, qərbə doğru getməyə üst tutan bir ölkə bir öz ərazisində bir başqa xalqın dilini onun əlindən necə ala bilərdi? Yəni, rusların söhbət ruslardan gedir. Təbii ki, ilk növbədə ruslardan gedir. Ukraynalılar onsuz da rus dilində danışmırdılar o dönəmlərdə. Artıq Ukrayna insanlarının içərisində elə bir təbliğat aparılmışdı ki, Zahar bəy, mən 2005-ci ildə Ukraynada o prezident seçkilərində, Yushchenkon prezident seçkilərində orada olmuşam. Demək, mən orada o əsl Ukrayna, əslən Ukraynadan olan, yəni Ukrayna millətindən olan insanların ruslara qarşı aqressiyasının canlı şahidi olmuşam. Yəni təsəvvürə gətirin 2005-2014-cü ilə qədər də bu aqressiya bir qədər də artmışdı və ikinci dəfə demək, bunlar hakimiyyətə qərb yönlü bir insanı gətirəndən sonra bu aqressiya daha da böyüdü, daha da kəskinləşdi və nəticə itibarilə axırda bax o qanun qəbul olundu və başqa tədbirlər, başqa addımlar atıldı və bu da gətirdi nəyə çıxartdı? Gətirdi ona çıxartdı ki, Rusiya həmən bölgələrdə bilirsiniz, özünün ərazilərini elan elədi, o respublikaları elan elədi, nə bilim, Luqansk, Donetsk, nə bilim, respublikaları elan elədi. Və bütün bu hadisələr yetişib, sonda gəldi, çıxdı, demək, 2022-ci ildə fevral ayının, demək, 26-sında da səhvləmirəcə 24-də. Ya 24-də deyirəm. Fevral ayının 24-də bu hadisələr artıq özünün kulminasiya nöqtəsinə çatmışdı. Şəhər müəllim, gəlin o hissəni biraz davam eləyək, sonra keçək ona. Dediniz ki, rus dilinə qarşı, rus dillilərə qarşı bir repressiya başlatdılar. Bəli. Yəni bax burada necədir? Məsəl üçün mən də o fikirdəyəm ki, Azərbaycanda da niyə rus məktəbləri pulsuz olmalıdır, dövlət hesabına olmalıdır? Bu Azərbaycan dili olmalıdır.
Bu cürmü oldu yoksa tamam başka farklı bir şeydi orada baş verenler onu bilmesin. Zahar Bey bundan daha derin oldu. Yani biz haklıyız. Bizim devlet dilimiz Azerbaycan dilidir. Bura Azerbaycandır. Burada tabii ki ben de sizinle razıyam bölüşürüm ki başka dillerde olan mektepler de diye ki devletin hesabına maliyyeleşmektense daha çok pullu olabilir. Kim ister gider orada o mektepte uşağını okudar. Bunları ben de siz deyen kimi kabul ederim. Ancak orada Rus dilinde ictimai yerlerde danışmağı qadağan eləmək. Bakı şəhərində hara gedirik, biz görürük insanlar. Ha, var, demək, məsələlərdə, təşkilatlarda, idarələrdə rus dilində danışırlar. Kimsə kiməsə deyirmi ki, sən niyə rus dilində danışırsan? Yoxdur belə bir şeylər. Yəni belə diskriminasiya Azərbaycanda yoxdur. Amma orada artıq bunu qanunla cərmələmək qədər demək irəliyə getmişlər. Və təbii ki bunlar hamısı rus insanlarında qıcıq yaradırdı, Rusiya hakimiyyətində qıcıq yaradırdı ki, tarix boyu siz bilirsiniz də onların kökləri bir olubdu. Onların köklərində, mədəniyyətlərində çox oxşar tərəflər var, oxşar cəhətlər var, dərin köklər var. Yəni birgə bir yeri olmalarına dair oxşar mədəniyyətləri var, oxşar demək dilləri də oxşardı müəyyən qədər. Belə olan halda yani bu insanlar bu kadar demek sıkıntıya salmak, bu kadar demek diskriminasiya yaratmak tabii ki indi biz orada biliriz başka məqamlar, detallar da vardı da bu atışmalar fonunda çoxlu insanlar hem demek vatandaş olan insanlar hem o yerler ki oradaki Rusya özünün əraziləri elan edib müəyyən bir qondarma qurumları yaratmışdı. O qurumların hərbiçilərinin arasında itkilər, Ukrayna tərəfindən də itkilər. Yəni müharibə gedirdi, pasiv şəkildə müharibə gedirdi və sonda bu hadisələr gətirdi, çıxartdı. Demək o fevral ayının 22-ci il fevral ayının 24-də geniş miqyaslı hərbi əməliyyata. Yəni praktik olaraq indi bu gün soruşulur. Siz də yəqin ki soruşacaqsınız. Bu müharibənin sonu nə vaxt bitəcək? Bu müharibədə qalib kim olacaqdı? Bu müharibədə qalib olmayacaq. Mən bunu dəfələrlə demişəm, sizin də efirdən bu fikirləri səsləndirmişəm. Bu müharibədə qalib olmayacaqdır. Bu müharibədə daha çox bu qədər insan həyatı. Nəticə itibarilə yekun olaraq bu müharibədə daha çox qalib, demək, fiziki olaraq Rusiya olacaqdır. Rusiya artıq bilirsiniz. Əvvəla bu müharibə başlayanda gərək hər şey göz önünə alınaydı. Yəni Ukrayna bilirsiniz bir qədər qərbin, ilk növbədə Amerika Birləşmiş Ştatlarının belə deyək bəlli olan, bəlli olmayan, üzdə olan, üzdə olmayan çağırışlarına gedib bu müharibəni yetişdirdi praktik olaraq. Ukrayna gərək, Ukrayna hakimiyyəti, Ukrayna dövləti gərək hesablayaydı. Yəni bir göz önünə alaydı ki, bizim resurslarımızla, Rusiyanın resursları bütün mənalarda, həm maddi, həm insan resursları, həm başqa resurslar, nə dərəcədə bir araya gələ bilər? İndi bax, burada bir maraqlı sual yaranır. Fikrət müəllim, üzr istəyirəm. Bax, biz deyirik ki, kollektiv qərb Ukraynanın yanında durub müdafiə edirdi onu. Bu kollektiv qərbin də, siz də, mən də bilirik ki, imkanları çatır ki, Ukraynaya dəstək olsunlar. Əgər bu qərb doğrudan da istəyirsə ki, Ukrayna qalib olsun, Rusiya məğlub olsun, bəs niyə bu yardımları Ukrayna etmir. Hətta mən bilən heç F-16-ları da verməyiblər. Söhbət də budur da Zahar bəy. Söhbət də budur. Niyə bu qırğını yaratdılar? Bəs bu müharibəni niyə görə yaratdınız? Bəli. Siz niyə görə Ukraynanın arxayın etdiniz ki, siz başlayın? Bəli. Biz sizə dəstək verəcəyik. İndi bu gün güya bax belə bir mənzərə yaranıb. 60-a qədər qərb yönlü dövlət, qərb dövlətləri, Amerika Birləşmiş Ştatları başda olmaqla birləşiblər. Rusiya artıq 20 minə yaxınlaşır. 20 minə yaxın sanksiya tətbiq ediblər. Və biz bu dəfə bunu səhv etmirəmsə sizin də efirdən səsləndirdik bir müzakirə zamanı. Bu sanksiyalar ən azından Rusiyanın iqtisadiyyatını heç olmasa durdurmalı idi. Bəli. Rusiyanın iqtisadi inkişaf edir. Və bu barədə rəsmi məlumatlar Amerikanın və Qərbin daha çox Amerikanın təsirində olan beynəlxalq maliyyə institutları, beynəlxalq valyuta fondu, beynəlxalq dünya bankı tərəfindən rəsmi hesabatlarda təsdiq olunur və gələcəyə də proqnoz verilir ki, Rusiyanın iqtisadiyyatında artımlar var bugün və gələcəkdə də bu artımlar baş verəcəkdir. Yaxşı, bu 20 min sanksiya işləyirsə, bu artımlar necə əldə edilir? Çünki bugün dünyada iqtisadiyyat, bütün ölkələrin iqtisadiyyatı elə bir inteqrasiya olunmuş bir vəziyyətdədir ki, o qədər inteqrasiya olunubdur ki, yəni burada bir ölkəni sən izolyasiya edirsənsə, onun inkişafı mümkün deyil. Ona 20 min sanksiya tətbiq edirsənsə, onun inkişafı qeyri-mümkündür. Bu mümkün deyil. İqtisadçılar bunu yaxşı bilirlər. Yəni sən bir dənə bu
aparatı istehsal eləmək üçün bir dənə detalı ala bilməsən, demək onun istehsalını başa vura çatdıra bilməyəcəksən. Hansısa bir hərbi texnikanı, texnologiyanı inkişaf etdirmək istəyirsənsə, onun hansısa bir komponentini alıb gətirə bilmirsənsə, sən bunu edə bilməzsən. Bəs necə olur ki, Rusiya iqtisadiyyatı Qərbin iqtisadiyyatından geri qalmayan bir səviyyədə inkişaf eləyir. Rusiyanın hərbi sənayesi 4 dəfə, 5 dəfə demək ki, yüksəlir müharibədən öncəki illərlə müqayisədə. Bu necə baş verir? Yəni, bax, bütün bunlar hamısı istər-istəməz böyük bir sual doğurur ki, Qərb doğrudan da Rusiyanı məğlub etmək istəyirsə, Rusiyanın bu şəkildə irəli getməsinə, Rusiyanın bu şəkildə dayanıb duruş gətirməsinə, yəni hətta irəlilənməsinə necə şərait yaradır? İndi bax, planlar nədən ibarət indi? Mən bunu deyəcəm, bəzilər, bəzi bizim keçən verilişlərimizə görürəm ki, mənim ünvanıma yazılır ki, siz Rus yönlüsünüz. Xeyr, mən Rusiyanın dəstəkləyən adam deyilim. Mən hesab edirəm ki, bu mövzuda danışan hər bir kəs obyektiv olmalıdır, hisslərə qapılmalı deyil. Mən də Rusiyanı heç sevmirəm. Bizim tariximizdə dəfələrlə demişəm, bütün problemlərimizin kökündə Rusiyanın Azərbaycan siyasəti, Qafqaz siyasəti bu problemlərin yaranmasının başlıca səbəblərindən biri olubdur, Qarabağda daxil. Amma gerçəkləri olan kimi demək lazımdır. Yəni, tamaşaçılara olanları real olaraq çatdırmağa biz boşluyuq, əgər danışırıqsa bu mövzuda söhbət ediriksə. Hə. Rusiya bugün irəliləyir. Bugün Ukraynada praktik olaraq böyük resurslar çatışmazlığı var. Böyük insan resursları, yəni hərbiçi resurslarının çatışmazlığı var. Bugün Avropa 50 milyard avro vəsaitin ayrılmasına qərar verib, ancaq Ukraynalılar barbar bağırırlar ki, hanı bu yardım, niyə gəlib çıxmır? Amerika Birləşmiş Ştatları 60 milyard dollar yardım ayırmaq haqqında artıq 6 aydır danışır, həmə ortada heç bir müzakirə də yoxdur. Sanki elə Avropa ilə ABŞ arasında da mövqelərində bir fərqlənmə var. Fərqlər var. Bilirsiniz, Zahir bəy, bu məsələ bir qədər dərindir. Bu bir mövzu, bəlkə də bir verilişin də mövzusu deyil, çox dərindir. Mən bunu bir çox araşdırmışam. Burada bilirsiniz, gələcək planlar var, böyük oyunlar gedir, böyük məsələlər var ortada. Amerika Birləşmiş Ştatları ilə Çinin böyük bir qarşı durması var. İndi oxucularımız, tamaşaçılarımız soruşa bilərlər ki, Ukrayna-Rusiya müharibəsinin Amerika-Çin münasibətlərindən nə dəxli var? Dəxli var, böyük dəxli var. Gələcəkdə o dövlətlər güc sahib olacaqlar ki, o dövlətlər söz sahib olacaqlar ki, o dövlətlərin iqtisadiyyatı əsaslı bir iqtisadiyyat olacaqdır ki, onlar bütün kommunikasiyalara nəzarət etsinlər. Kim o kommunikasiyalara, o yollara nəzarət edəcəksə, onlar da hegemon olacaqlar. Onlar da elə bil ki, dünyanın yenidən bölüşdürülməsində daha çox paya sahib olacaqlar. Çin elə belə dövlət deyil ki, bir kəmər, bir yol layihəsinə 60 dənə dövləti əhatə edəcək bir şəbəkəni, yol şəbəkəsini quracaq bir layihəyə 8 trilyon vəsait xərcləməyi nəzərdə tutsun və onun artıq 1 trilyonu xərclənibdir. Yəni, bu yol nə deməkdir? Yola nəzarət, kommunikasiya nəzarət gələcəkdə hər şeyin sahibi olmaq deməkdir. Bugün dava onun başında gedir. Yol da təbii ki, şərqdən qərbə, Rusiya və Ukraynanın üzərindən keçib qərbə gedir. Bax, burada məsələ bundan ibarətdir. Bax, bu yol resursları birinci məsələdir. Bugün yüklərin daşınması, deyək, Çindən Danimarkaya qədər, Çinin şərqindən Danimarkaya qədər. Haradasa bir, deyək ki, 25 günə, 24 günə, 25 günə gəlirsə, indi artıq baxın, Qırmızı dənizdə Huzilərin yaratdığı o münaqişə fonunda büyüklər məcburdur Afrikanın cənubundan fırlanıb gəlsinlər, geçsinlər Avropaya. Haradasa bir 9 gün yükün daşınmasında artıq vaxt tələb olunur. 6500 km əlavə yol gedilir. Bütün bunlar hamısı puldur. Bütün bunlar hamısı vəsaitdir. Bütün bunlar hamısı. İndi siz biz hesab edə bilərikmi ki, Amerika Birləşmiş Ştatları və öz müttəfiqləri ilə birlikdə bu boyda nəhəng güc orada bir ovuc Husinin ötəsindən gələ bilmir. Valla bir gündə oranı məhv edirlər. Elə vurarlar ki, orada heç Husi qalmaz, heç insan yaşamaz orada. Bəli. Niyə görə eləmirlər bunu? Çünki Husilərin vasitəsilə bu yüklərin daşınmasında əngəl törətməklə Çinin xarici ticarətində bir problem yaşadırlar Çinə. Yəni, bax, bu problem əslində mahiyyət itibarilə Çinə yönəli bir problemdir. Çinin ticarətinə bir əngəl törətməkdir. Baxın, mən bu yaxınlarda bir mətbuatda yazdım bu barədə. Düzdür, bir yazıda bütün hər şeyi əhatə eləmək mümkün deyil. Maksimum çalışdım ki, bu vəziyyətin, bu hadisələrin xəritəsini çəkim. Baxın, nə qədər Amerika Birləşmiş Ştatları son elə 10 ili götürək, 2013-cü ildən bu tərəfi götürək, quş qripi, COVID-19,
sonra alternatif yol, bir kəmər bir yol layihəsində alternatif yol və nəhayət bütün bax, bu addımların hamısı nəticə itibarilə Çin iqtisadiyyatını durdura bildi mi? Əksinə, Çin iqtisadiyyatı biraz da qabağa getdi. Yəni, Çində də ağıllı başlar bütün bu gedişlərin hamısının qarşılığını vermək iqtidarındadırlar. Ona görə bugün bax, bu hadisələr, bu proseslər ona gedir ki, gələcəkdə bir neçə ilin içərisində, yaxın bir neçə ilin içərisində bütün bu dünyanın iqtisadi resursları iki ölkə tərəfindən bölüşdürüləcəkdir. Amerika və Çin tərəfindən. Mən o təhlilimdə bir fraqment yazmışdım ki, Rusiya-Ukrayna müharibəsi əslində mahiyyət etibarilə bu böyük savaşın bir fraqmentidir. Buna görə heç kim orada qalib gələcək bir tərəfi istəmirlər. Ukraynanın qalib gəlməsi Qərbin marağında deyil. Əvvəldən də olmuyor Qərbin marağında. Qərbin maraqları tamamilə başqadır bu oyunda. Amma Rusiya bu günləri artıq hələ ki Putin hakimiyyətdədir, Putin hakimiyyət başındadır və Ukraynanın planları Odessa, demək ki, Ukraynada qalacaq dövlətin, Ukraynada qalacaq dövlətində, hansı ərazidə qalacaqdır, onu gedişat göstərəcəkdir. Onun Qaradənizə çıxışını tamamilə bloklamaqdır. Yəni, o ərazinin hamısını Odessa daxil və Moldovanın şərqində Pridnestrovya daxil o ərazinin hamısını özünün nüfuz ərazisi hesab edir Rusiya və bunların hamısını götürmək iddiasındadır. Bugün Rusiyanın davası bu müharibədə onun başındadır. Yəni, artıq bilirsiniz də Zelenski bəyanat verdi ki, dünənə qədər Zelenski yaxın durmurdu. Yəni, Ukrayna hökuməti danışıqlara yaxın durmurdu ki, Ruslar çəkilməlidir 91-ci ilin sərhədlərinə. Ondan sonra biz danışıqlara getməliyik. Zelenski bəyanat verdi ki, biz NATO-dan imtina etmək, yəni neytral bir mövqe tutmaqla bağlı Rusiya ilə danışıqlar etməyə hazırıq. İndi bəs faktorda bu yerində həmin Zelenski deyən lazım idi ki, bu fikri deyəcəkdinsə, bu qədər milləti niyə qırğına verirdin? Valla, Zahar bəy, dünən qoy elə sizə də deyim, hörmət tamaşaçılarımıza işləyim. Bir baxırıq da biz sosial şəbəkələrdə bir Ukraynalı bir gəncin çəkdiyi bir rolikə baxdım. Demək, video rolikdir. Mən adamın ürəyi ağrıyır. 10 kilometr uzunluğunda qəbir evləri, Ukrayna hərbiçilərinin qəbir evləri, 10 kilometr uzunluğunda hamısının üstündə bayraqlar belə çəkir, ağlaya-ağlaya danışır ki, baxın, deyir, bu lazımdır mı? Bu müharibə nə üçün oldu? Bu insanlar niyə görə həyatlarını itirirlər? İndi burada mənim bir dənə sualım yaranır. Sonra keçəcək Rusiyadakı terrorla bağlı dəyərli izləyicilər bəyanı paylaşaq. Bax, bu, bütün bunlar dediniz ki, 2008-ci ilin aprelində idi də o sammit. Bəli, aprelin 2-sində, 4-ündə NATO-nun 20-ci sammiti bu. Həmin o 20-ci sammitdəki o bir əlavə edilən bəndlə başladı da. Bəli. İndi bax, həmin o qərb nə Ukraynanın, nə Gürcüstanın NATO-ya qəbul edəcəyini, əlbəttə ki, edə bilməyəcəyini bilirdilər. Rusiyanı, Ukraynanı 100% bilirlər. Bu günlərdə bilirlər ki, heç vaxt Ukrayna NATO-nun üzvü olmayacaq. Yəni, bunu onsuz da hesablamışdılar, bilirdilər. Nədən bu addımı atdılar? Bu addım əslində elə Rusiyanın xeyrinə deyildimi? Rusiyanın əlini qolunu açmağa, Rusiyanı hərəkətə keçmək üçün edilən bir addımdır. Sən bir şey ki, etməyəcəksən. Etməyəcəksənsə, bəs bu, belə deyilir, bu nifaqı niyə salırsan? Zahar bəy, biz gərək yenə deyirmi, obyektiv deyək də, bax, demək, biz deyə bilməliyik ki, Rusiya bu müharibəni istəyirdi, Rusiya da bu müharibəni istəməzdi, Rusiya artıq yarım milyona yaxınlaşır orada insan itkiləri, artıq bilirsiniz, hamı görür bunu ki, Rusiyanın şəhərlərini vururlar, yanacaq enerji demək, kompleksinə aid olan obyektləri vururlar, yəni Rusiya da problemlər yaşayır, amma Rusiya buna məcbur oldu, bunu yetişdirdilər Rusiya üçün. Qərb necə edirlər, bax, İstəklərə nail olmaq üçün nə etmək lazımdır? Qərbin resursları tükənir. Amerikanın da resursları. Amerikanın ümumi daxili məhsulundan haradasa bir 30% çox Amerikanın dövlət borcu var, xarici borcu var. Bu, böyük bir məbləğdir. Bu məbləği idarə eləmək lazımdır. Bunun üçün Amerika Birləşmiş Ştatlarının yeni resurslara ehtiyacı var. Afrikadan, belə deyək, havayı resurslar daşıyıb gətirən Fransa bir gün o məkanlardan çıxarılıb, qovulubdur. Niyə görə o Cənubi Qafqaza xüsusilə müdaxilə eləmək istəyir, Ukraynaya müdaxilə eləmək istəyir, çarpınır, vuruşur, demək, vurnuxur, nəsə bir pay almaq istəyir, nəsə bir pay qopartmaq istəyir, o itkinin əvəzini bərpa eləmək istəyir. Çünki bu resurslar olmadan bunların artıq inkişafı mümkün deyil. Məsələn, elə Fransanın özündə onun xarici dövlət borcu onun ümumi daxili məhsulundan iki dəfədən çox çoxdur.
Bak bu başka qərb ölkələrdə, belə deyək də, inkişaf etmiş ölkələrin hamısı eyni aqibəti yaşayırlar. Ona görə bunlara yeni resurslar lazımdır. Bu resursları haradan əldə edəcəklər? Ukrayna münbit bir yer, Ukrayna münbit bir məkan və təbii ki, oradan da hər hansı bir pay almaq, indi baxın, Polşa bir tərəfdən demək, dayanıbdır Ukraynadan pay almağa, Rumuniya bir tərəfdən dayanıbdır, Macaristan bir tərəfdən dayanıbdır, Rusiya bu tərəfdən öz payını götürür. Və yerdə nə qalacaqdır? Yerdə nə qalacaqdır? Yerdə nə qalacaqsa, hələ onu da taliyə bilinmir. Çünki mənim bildiyim qədər, mənim apardığım araşdırmalarla Rusiya Kiyevi Ukraynaya saxlamaq istəmir. Əsas məsələlərdən biri budur. Kiyevi? Bəli, Kiyevi. Paytaxtın özünü belə Ukraynaya saxlamaq istəmir. Ancaq Ukraynanın qərbini, haradasa bir Ukrayna dövləti adı altında bir dövlətin olmasına haradasa bunlar... Nə dərəcədə realdır? Biz bunu bugün deyə bilməliyik. Heç birimiz deyəməliyik və heç birimiz də bunu təsdiq edə bilməliyik. Amma real olmayan, bizə real görünməyən bir çox şeyləri illər öncə sordum, biz real kimi görmüşük. Bəli. Yəni, reallıqlarını görmüşük. Və mən deyim sizə ki, Rusiyanın bundan sonra dəfələrlə demək, hərbi səfərbərlik edib insan resursu yığmaq şansı var. Ukrayna büyük əhalisinin 10 milyonu qaçqındır. 42 milyon əhalinin 10 milyonu qaçqındır. Nə qədər itkilər verib, indi bunu özləri gizlədirlər, ancaq biz bilirik ki, orada milyondan çox itkiləri var Ukraynanın. Yəni, belə bir vəziyyətdə təbii ki, bu dövlət nə edə bilər? Digər tərəfdən də dəstək yoxdur. Gerçək dəstək yoxdur. Bilirsiniz, Ukraynanın bu müharibədə, belə deyək də, Rusiya sinə gəlməsi üçün Ukraynaya o gün baxıram, Pentagonun rəhbəri çıxış edir Amerikada ki, biz Ukraynaya 300 milyon yardım ayırırıq. 300 milyon yardımla Ukrayna neyə bilər? Ukraynaya gerçəkdən bu müharibədə Rusiyaya qarşı durmaq üçün, ona sinə gəlmək üçün aşağısı 100 milyard dollar həcmində həm maddi, həm texniki baxımdan, hərbi texniki baxımından yardımlar edilməlidir. Bu gün nə o mərmiləri verirlər, nə o zafran raketləri verirlər, nə maliyyə yardımını ayrı verirlər, nə F-16-ları verirlər. Yəni, bir siz nətərdir, belə bir o heç nəyə oxşamayan bir pay, belə bir, üzr istəyirəm ifadəmə görə, bir dilənçi payı deyirlər, bu müharibəni etmək üçün verirlər ki, Ukrayna, Rusiya Ukraynanı birdən-birə sürətli əzib o torpaqları götürməsin. Haradasa Ukrayna bir qədər müqavimət göstərə bilsin. Bunun qarşısında dayanmalıdır. Deməli, biz o qənaətə gəlirik bu məsələdə ki, Ukrayna hakimiyyətinin belə deyək də, düzgün hesablanmamasının nəticəsidir ki, bu boyda qırğınlara gedildi, bu boyda millət qırıldı. Hansı ki, əgər siz dediniz kimi bu açıqlamanı verəcəkdinsə, bunu əvvəldən verməliydin. Və qərbin niyyəti isə buradan o qənaətə gəlirik ki, qərbin niyyəti sadəcə Rusiyanı zəiflətmək üçün, Rusiyanı zəiflətmək üçün özü ilə yox, başqa ölkələrlə münaqişə yaratmaq, özünün həm iqtisadi maraqlarını təmin etmək, həm də Rusiyanı zəiflətmək məlum oldu bu məsələ. Deməli, Cavab, bir dənə məsələ deyim, üzr istəyirəm, bu məqamla bağlı. Qərb Rusiyanın bu müharibədə qalib gəlməsindən daha çox, bu bir həqiqətdir, bu çox ciddi bir həqiqətdir, 146 milyon əhalisi olan Rusiyada qarşı durmanın yaranmasından, vətəndaş qarşı durmasından, vətəndaş müharibəsinin düşməsindən daha çox narahatdır. Nəinki Rusiyanın müharibədə qalib gəlməsindən. Çünki Rusiyanın içində vətəndaş müharibəsi düşərsə, 146 milyon əhalisi olan Rusiyanın əhalisinin bir 10-15-20% qərbə üst tutarsa, qərbə ayaq altında qoyacaq. Bəli. Olduqca ciddi məsələdir. Yəni qərb bunların hamısını hesablayır. Ona görə bilirsiniz nətərdir? Bax belə oynayırlar. İnsan talihlərini oynayırlar. Bəli, insan talihlərini oynayırlar. Öz maraqları naminə insan talihlərini qurban verirlər. Bəli. Deməli, istəyirəm gələk Rusiyadakı, Krokusdakı terror hadisəsinə. Sizcə bu terrorun arxasında hansı güclər dayanır? Orada Ukrayna izini görmək olarmı? Zərbə, çox bu mövzuda sizin də kanalınızda müzakirələr gedibdir. Mən baxmışam bəzilərini onların. Ümumiyyətlə, mətbuatda, telekanallarda, xarici mətbuatda çox demək ki, fikirlər var ki, bu Rusiyanın xüsusi xidmət orqanlarının təşkilləri və bunun ali məqsədi ondan ibarətdir ki, nəticə itibarilə bunu Ukraynanın üzərinə yıxsınlar. Mən gerçək deyim ki, bugün Rusiyanın Ukraynaya qarşı hər hansı bir addım atmasında, yəni hərbi bir addım atmasında, hətta ora belə deyək də, taktiki bir atom bombasından isə bir ərazi atmasında kiminsə nəyəsə yetişdirməyə ehtiyacı yoxdur. Rusiyanın artıq o İslammışın
bizdə eldə bir söz deyirlər. Yağışdan qorxusu yoxdur durumundadır. Rusiya yəni burada kimdənsə icazə alacaq, kimdənsə çəkinəcək. Heç nəyi yoxdur. Rusiya nə istəyir onu edir. Yəni belə bir hadisəni öz ərazisində törədib 100-dən artıq 150-yə qədər insanı orada ölümünə, qətləminə demək səbəb olacaq bir hadisə, bir terror aktını yaratmaq və bununla da hansısa ondan sonra bir hərəkətli eləmək Ukrayna müharibəsində. Mən buna inanmıram. Amma daha çox inandığım nədir? İndi fikrimi soruşursunuz, mən fikrimi deyim. Bəli. Daha çox inandığım odur ki, 2014-cü ildə demək ki, yaxın şərqdə başlayan İslam dövlətinin qurulması və bilirsiniz, onlar artıq çox əraziləri götürmüşdülər. Orada böyük bir ərazidə bu dövləti elan eləmişdilər. Qərbin, xüsusilə Amerika Birləşmiş Ştatlarının, demək ki, Böyük Britaniyanın, Fransanın, Almaniyanın bütün bu hərbi qüvvələr orada bu prosesin qarşısını almaq, bu dövlətin yaranmasını, bu terrorçu bir dövlətin yaranmasını qarşısını almaq üçün hərəkətə keçdilər. Və 2015-ci ilin səhv eləmirəmsə sentyabr ayının 15-indədir, səhv eləmirəmsə bu dəqiqə. Demək sentyabr ayının 15-ində deməli Suriya hökumətinin dəvəti ilə, əslində mən hesab edirəm ki, Suriya hökuməti dəvət eləməyibdir. Rusiya hökuməti özü təşəbbüs eləyibdir. Suriya hökumətinin dəvəti ilə Rusiya hərbi qüvvələri oradakı bu İslam dövlətinin demək nümayəndələrinin İslam dövlətinə aid olan nə varsa onu məhv eləməyə, hərbi qüvvələrini və onlara aid olan məsələləri və ilahıra. Onları məhv eləmək üçün hərəkətə keçdi. Hətta bunun üçün demək hərbi dəniz qüvvələrinin demək imkanlarından istifadə elədilər. Yadınızda var mı 2015-ci ildə Xəzər dənizində Rusiyanın hərbi dəniz qüvvələrinin gəmiləri dayanıb buradan raketlərlə İraqda müəyyən əraziləri vururdular. Yəni İslam dövlətinə aid olan əraziləri Suriyanın arasında vururdular. Və o vaxt mənim yadıma gəlir biz araşdırma aparırdıq, öyrənirdik görə necədir bu, buradan ora necə vururlar. Rusiyada bu sahə ümumiyyətlə hərbi sənayedə bu sahə bu demək hava hücumundan müdafiə sahəsi çox yaxşı inkişaf edir son illər ərzində. Deyirlər ki, bir neçə metr, 1 metr, 2 metr yanlışlıqla buradan atılan raketlərlə dəqiq obyektləri vura bilirlər. Orada da bunların xüsusi demək istehsal məsələləri vardı, hərbi məsələləri vardı, neft bazaları vardı, hamısını ələ keçirmişdilər. Yəni o dövləti məhv eləmək üçün Rusiya vaxt çox ciddi hərəkətli elədi və mənim yaddaşım anlatmırsa, sentyabr ayının 15-də hərəkətə keçən Rus hərbi qüvvələri Suriyanın arasında bu məqsədlə, dekabr ayının 7-sində artıq Putinə məruzə elədilər ki, biz demək, İslam dövlətinin bütün tör-töküntülərini, qalıqlarının hamısını Suriyanın arasında məhv etdik, qutardıq. Müharibə bitdi. Yəni, o İslam dövlətinin təbii ki, sona qədər məhv eləmək mümkün olmadı. Onun bir hissəsi müəyyən demək, hərəkətlər formasında başqa dövlətlərin ərazisində keçdi, xüsusilə Əfqanistanın ərazisində bu gün də fəaliyyət göstərirlər. Və onlar artıq, demək, Avropa, Amerika dövlətləri ilə bir yerdə Rusiyanı da düşmən görürlər. Niyə görə Rusiya ümumiyyətlə Suriya ərazisində bu hərəkətliyi elədi? Yadınızda varsa 2015-ci ilin payızında demək, YouTube kanalı üzərindən xüsusilə İslam dövlətinin terrorçularının çağırışları vardı ki, biz Cənubi Qafqazda demək biz bu aktlar törədəcəyik və onlar var idi, nəsə bəli. Yaratmaq istəyirdilər. Orada orada da demək Rusiyanın terrorçu elan elədiyi bir İslam təşkilatı vardı. O təşkilatdan bir araya gəlib həmin ərazilərdə böyük bir demək bu dövlətin elə bil ki bir nümayəndəliyini bilmirəm, hansısa bir formada nəyisə yaratmaq istəyirdilər. Yəni, bu Rusiyanın heç bir maraqlarına zidd olan bir addım atmaq istəyirdilər. Həmin dövrdə Putin bəyanat verdi ki, bu terrorla biz öz yuvasında mübarizə aparmalıyıq. Yəni, gözləməli deyilik ki, İslam dövlətinin gəlsin bizim ərazimizdə nəsə yaratsın və daxildə terror aktları törətsin və bizə qarşı mübarizəyə keçsin. Biz bunu öz ocağında boğmalıyıq. Ona görə Suriyanın dəvəti ilə, əslində mən əvvəldə də dedim, hesab edirəm ki, Rusiyanın özünün təşkil elədiyi bu dəvətlə getdilər və bir neçə ayın içərisində orada bu işləri elədilər. Və bugün əgər Rusiyada bu son terror aktı törədilirsə və bunu da həmən təşkilat üzərinə götürürsə, İslam təşkilatı, bilirsiniz də, bu IŞİD təşkilatı üzərinə götürür bunu ki, biz bunu eləmişik və hətta indi artıq, indi bu hadisədən sonra o demək o terror törədənlərə qarşı
edilən işgəncələrlə bağlı bəyanatlar verirlər ki, Rusiya hökumətinə hədələyirlər ki, biz bunun belə bizim demək insanlarımıza, bizim adamlarımıza bu işgəncələri törədənləri biz bağışlamayacağıq. Gözləyin, sizə yeni terror törədəcəyik. Onlar bizi necə işləyirlər? Bir terrorçuluqla elədilər, sonra çəkilirlər gizli bir fəaliyyətə. Bir müddətdən sonra indi yetişdirirlər, haradasa mümkündürsə boş bir yer tapırlar. İndi burada boş bir yer tapmışlar. Yəni ki, burada bilirsiniz, nəzarət işləri çox zəif təşkil olunur. Orada da əvvəlcədən xəbərdarlıq olunmuşdu axı Amerika Birləşmiş Ştatları. İnanmadılar buna. Rusiya hökuməti buna inanmadı. Buna inansaydılar, yəqin ki, təbii ki, bunun qarşısını ala bilərdi. Amma mən sizə deyim ki, bütövlükdə Rusiya üçün böyük bir dərs oldu. Əslində, mən Rusiyanı biraz bağladım, amma o mənada ki, orada bir 14-15 il yaşamışam, orada insanlarla təmaslarım var. Deyirlər ki, yəni biz başa düşə bilmirik. Burada bir tərəfdə müharibə gedir, bu tərəfdə də hər kəs öz işindədir. Yəni konsert üstündə ictimai tədbirlər, bir də belə də şənlik tədbirləri falan heç bir nə dayandırılır, nə durdurulur. Yəni hər yerdə keçirilir bunların hamısı. Bunlar təbii ki, bir müharibə edən bir ölkənin də bunu xüsusi əməliyyat adlandırırlar. Amma xüsusi əməliyyat deyil də bu gerçəkdən bir müharibədir. Müharibə dövrünün özünün qanunları var, qaydaları var. Mən hesab edirəm ki, Rusiya hökuməti bundan çox ciddi nəticələr çıxartacaqdır. İndi bax, Rusiyada Tacikistan, Özbəkistan miqrantlarına, oradan olan miqrantlara qarşı güclü baskılar var, ölkəni tərk edirlər. Bu nə vaxta qədər davam edəcək? Zahar bəy, mən Rusiyada demoqrafik məsələlərin durumunu çox ciddi ona təhlil eləmişəm. Yəni, bugün Rusiyada, mən əvvəldə dedim, orada yaşamışam bir 14-15 il. Demək, Rusiyanın həyatında miqrantların rolu böyükdür, danılmaz deyil, böyükdür, çox böyükdür. Məsələn, o işləri ki, miqrantlar görürlər, xüsusilə Tacikistandan və Özbəkistandan olan miqrantlar görürlər. O işləri görənlərin sırasında bir dənə qeyri-millət görməzsiniz, bir dənə Rus adamı görməzsiniz. Bütün kommunal xidmətlərinin işlərini onlar görürlər. Məsələn, gəlirsən evə, bir yerə gəlirsən, bir binanın içərisində daxil olmasın, bir də görürsən ki, iki dənə tacik, orta yaşlı bir tacik, o binanın demək, dəhlizini, girişini yuyurlar, təmizləyirlər, bütün mərtəbələri, yəni hər iş görürlər, yəni bu ağır işləri, yəni bu işi ki, hansın ki, bu məsələ yerli insana elətdirmək mümkün deyil və yaxud da elətdirsən belə, ona tacikə və yaxud da özbəkə ödədiyindən bir 3 dəfə, 4 dəfə artıq əmək haqqı verməlisən ki, Rus insanı gəlsin o vəzifədə işləsin, burada sərf eləmir axı. Amma onlar, məsələn, o dövrdə bir 400-500, mən araşdırma aparmışdım, 400-500 aylıq dollar maaşa həmən dövrdə məmuniyyətlə o işləri bir ayda eləyirdilər. Rus insanı bunu eləməz. Ona görə, Rusiyanın əhalisinin strukturuna bugün baxaq. Dedik, 146 milyon haradasa əhali yaşayır Rusiyada. Deməli, əvvəla, əhalinin strukturunda böyük bir fərq var. Bu, Rusiyanın tarixi ilə, müharibələr tarixi ilə bağlıdır. Birinci Dünya müharibəsi, sonra Sovetlər qurulanda orada vətəndaş müharibəsi, İkinci Dünya müharibəsi. O, Rusiya əhalisinin, kişi əhalisinin sayı ilə qadın əhalisinin sayı arasında haradasa bir 10 milyon, 11 milyona yaxın fərq var. 11 milyon insan, yəni haradasa 16% kişilərin sayı, qadınların sayı kişilərin sayından çoxdur. Bu, Rusiyanın demoqrafik demək, məsələlərində problemlərindən biridir. Bundan başqa, Rusiyada əhalinin artım məsələsi olduqca bərbat bir vəziyyətdədir. Əgər bir obrazlı bir fikir ifadə eləsək, bax, gəlin rəqəmlərini deyəcəm. Deməli, 146 milyon dedik ki, Rusiyanın əhalisi, bugün rəsmi əhalisi var. Demək, bir il ərzində, keçən 23-cü ildə 1 milyon 857 nəfər doğulmuş, 1 milyon 857 min nəfər doğulmuş. 2 milyon 25 min nəfər dünyasını dəyişib. Demək, fərq 168 mindir. Demək, hər il Rusiyanın əhalisi 168 min nəfər azalır. Azalır. Bu 23-cü ilin rəqəmləridir. Bu kiçik rəqəm deyilir, 168 min böyük bir dənə şəhər deməkdir. Bu, yəni, haradasa bir 9% azalma gedir. Bəs Rusiya rəsmi orqanlarının, xüsusilə də statistik orqanlarının verdiyi məlumatlarda artım göstərilir. Bunlar artımı haradasa göstərirlər, demək, haradasa bir 60 min nəfər artım göstərdilər. Bu 60 min nəfər necə alınır? Bir ildə Rusiyaya 228 min bir ildə Rusiyaya 228 min nəfər miqrant gəlir. 228 min nəfər miqrant gəlir. Bunlar onun hesabına yazılır. Bax, o miqrantların hesabına, o 228 min miqrantdan
əhalinin artımındakı o mənfi 168 mini çıxırlar. Ki 228 min miqrant gəlib bu ölkəyə, bu ölkənin ərazisindədir. 168 min minusu, gerçək minusu çıxırlar. Deyirlər ki, əhalinin artımı 60 min nəfər. Gerçəkdə 60 min artım yoxdur. Gerçəkdə 168 min minus var. Belə bir durumda Rusiyanın miqrantlardan imtina etməsi Rusiya üçün böyük bir fəlakətə gətirib çıxardır. İndi deyək ki, Fikrət müəllim, hesab eləyək ki, elə bütün tacik və özbək miqrantlar Rusiyanı tərk elədilər. Bir nəfər kimi hamısı getdilər. Bu Rusiyaya, Tacikistana və Özbəkistana nə vəd edir? Çox acınacaqlı bir vəziyyətdir. Rusiyanın iş bazarında, o dediyimiz xüsusilə də kommunal sahələrdə, xüsusilə də tikintidə, nəqliyyatda, bax o qara işlər deyirik də, biz el dilində biz qara işlər deyirik. Bu Rusiyanın aparıcı şəhərlərinin birində bir gün maraq üçün çüb kəssəniz görək bu işləri kimlər görür, orada ancaq bu millətin nümayəndələrini görəcəksiniz. Tacik və Özbəklər. Tacik və Özbəkləri görəcəksiniz. Hətta mən sizə bir maraqlı bir epizodla danışım. Bizim mən yaşadığım dövrdə bir müəllim yoldaş mənə bir maraqlı bir söhbət elədi. Deyir ki, mən deyir demək Özbəklərə iş vermişdim, bağımda işləyib nəsə iş eləsinlər. Axşam gəldim deyir iş təhvil alanda gördüm ki, taciklərdir. Deyir dedim ki, siz bəs necə mən sizinlə danışmamışdım. Sizinlə mən bir özbəklə danışmışdım, tanıdığım bir adamla. Deyir, bəs o bizi gətirdi burada işlətməyə, özü getdi. Demək, o necə, indi hansı bir məbləğə danışmırlarsa, özbək burada demək padratçı kimi çıxış edir, bunlar da su padratçı kimi çıxış edir, tacikləri gətirib işlətdir. Orada işləmədən haradasa bir 5 manat pul qazanır da. Yəni, bax, durum bundan ibarətdir. İndi bu bir maraqlı bir misaldır, amma yəni belədir, doğrudan da bu qara işlədir. Eyni aqibət bizim Azərbaycanından olan soydaşlarımızı necə gözləyə bilər Rusiyadan? Bu sualıza cavab vermədən öncə bir onu deyim. Demək, Rusiya üçün bu problem böyük ciddi bir problem olar. İndiki Rusiyanın demək, demografik vəziyyətindəki durumla bağlı, iş yerlərinin çatışmazlığı ilə əlaqədar. İkinci bir məsələ ki, bu qədər insanın, milyonlarla insanın Özbəkistana, Tacikistana xüsusilə qayıtması o ölkələrdə də ciddi problemlər yaşadar. Bu insanlara iş vermək lazımdır bu insanların. Onsuz da bu insanlar öz keyflərindən gəlməyiblər Rusiyanın ərazisinə. Öz ölkələrində iş tapa bilməyiblər, gəliblər. Orada qayıdıb nə edəcəklər? Orada çox böyük bir siyasi gəlib. Bəli. Əslində, normalda bu Ukrayna müharibəsi başlayıb, Rusiya-Ukrayna müharibəsi başlayandan sonra belə deyək, miqrantların bir çoxu Rusiyanın ərazisini müəyyən səbəblərdən tərk ediblər. Birinci, demək, müharibəyə bu və ya digər formada cəlb etmək təhlükəsi baxımından. Siz bilirsiniz də, Rusiyada bunu edirlər. Hələ xüsusilə də vətəndaşlıq verib, sonra vətəndaşlıq verdikləri insanları kütləvi şəkildə cəlb edirlər bu işə. Birinci, bu baxımdan. İkinci də Rusiya rublunun kəskin şəkildə ucuzlaşması səbəbindən. Məsələn, insan deyək ki, işləyir, orada əmək haqqını rublla alır. Misal üçün, şərti deyək, bir 40 min, 50 min manat, 50 min rubl pul alırsa, bu əvvəl bu 50 min rublla gedib, misal üçün deyək, müəyyən bir məbləğ, şərti deyirəm, mən burada hesablamıram bunlar. 1000 dollar demək, pul alırdısa, onu bir hissəsini burada yaşadığı qohum əqrabasına, yaxınlarına, əzizlərinə, ailəsinə göndərirdisə, İndi o 50 mindən iki dəfə az pul alır. O 50 mindən iki dəfə az dollar əldə edir. Ona görə bu baxımdan bəzi adamlar təbii ki, orada Rusiya məkanını tərk elədilər. Amma o insanlar ki, onların başqa gəlir yeri yoxdur, öz ölkələrində hansı bir qazanc əldə edə biləcəkləri şanslarını görmürlər. Onlar məcburdurlar, qalıblar orada. Elə bütün o hərbə çağırsalar da, orada incitsələr də, orada min cür məşəqqətlər yaşatsalar da məcburdur orada qalıb işləyirlər. Bax, bu bizim soydaşlarımızla... Bizimkiləri mən inanmıram. Bizimkilərə münasibət, Azərbaycanlılara münasibət inanmıram ki, özbəklərə açıq deyək də bu diskriminasiya deyil, ancaq o məkanda olmuş, yaşamış adam kimi deyirəm. Azərbaycanlılara münasibət özbəklərə, taciklərə olan münasibət kimi deyil, olmayıbdır və bu gündə, yəqin ki, bu hadisələr fonunda da deyil. Əvvəla o hadisələrdə konkret olaraq Orta Asiyadan olan insanlarla adı çəkilibdir, bizimkilərə aid bir məsələ yoxdur. Düzdə ermənilər bir yalan, növbəti yalanlarını buraxıb bizi bu məsələdə qaralamaq istədilər, ancaq Ruslar hər şeyi, Rusiyanın aidiyyəti qurumları hər şeyi gözəl bilirlər. Bizimkilərin, ümumiyyətlə deyim, Zahir bəy, sıxıntılar var. Bir də görürsünüz ki, Rus hərbi
adamları, yani xüsusi xidmət orqanlarının əməkdaşları, görürsünüz, keyfləri istəyəndə girirlər bizə toya, məsələn, Azərbaycanlı bir toya gedir, orada insanları yerə yıxıb, min cür oqqa çıxadırlar, ya obyektlərə girirlər. Yəni, biz... Rusiyada bu şeylər var, bunları ben görmüşəm də, siz də okuyursunuz, izləyirsiniz, bilirsiniz. Bəli. Amma bu terrorda bilinən Orta Asiya Respublikalarının nümayəndələrində bəslənir, bir gün onlar kütləvi şəkildə Rusiyanı tərk edirlər. O münasibət Azərbaycanlılara yoxdur. Çox yaxşı. Sonda demək istədiyiniz varsa buyurun. Sağ olun, çeşinə. Mənələ gəlir ki, məsələləri biz hamısını əhatə elədik. Ukrayna ilə bağlı isə çox təəssüf və təəssüf edirəm ki, mən də bu fikirləri dəfələrlə səsləndirdim, öncə də dedim. Bəzi tamaşaçılarımız elə bilirlər ki, biz Rusiya sevgisindən bu fikirləri səsləndirəcək, ancaq keçək deyirik. Ukraynanı bu oyunda bir şahmat taxtası üstündə piyada kimi istifadə etdilər. Çox təəssüf edirəm ki, Ukrayna kimi bir dövlət bugün indi Ukraynanı kim bərpa edəcəkdi? Ukrayna əgər bu müharibədən sonra hər hansı bir ərazidə qalsa belə, o ərazilərin hamısı viran şəkildə, viran edilibdir. Rusiyanın yani. Topları ilə, tüfəngləri ilə, silahları ilə, raketləri ilə. Bunu bərpa etmək və nə demək, kim edəcəkdir? Avropa edəcəkdir. Demək, Avropa yenə də Ukraynanın uzun içində bir alət kimi saxlayacaqdır. Hələ bərpa etməyin özünə belə uzun illər lazımdır. Bəli, bir gün işi deyil ki, 5 gün o ərazilər deyil, siz fikir etməlim, əraziləri də bərpa etmək olar, illər də sərf edə etmək olar. İnsanlar kim bəyətən? İnsanlar, dedim bəyət, 10 kilometr adam ürəyi ağrıyır. Baxırsan, 10 kilometr uzunluğunda hərbdə ölmüş insanların qəbir evləri olar. Dəhşət. Yəni, bu bir dəhşətdir, bu bir faciədir. Bunu vaxtı ilə nədən görmədilər, Zahar bəy, mən bu verilişdə, sizin verilişlərin birində də səsləndirmişəm. Ümumiyyətlə, baxın, kimdənsə asılı vəziyyətdə olub müharibə etmək, kiminsə əlinə baxıb müharibə etmək, mən bu yanaşımı anlaya bilmirəm, başa düşə bilmirəm. Demişəm, nümunə gətirdim, bax, biz 30 il hazırlaşdıq, getdik, kişi kimi qalib gəldik, torpaqlarımızı aldıq geri. Bəli. Kimdənsə bir yardım umduqsa, kimdənsə bir yardım aldıqsa, kimdənsə müasir texnika, texnologiya, hərbi texnologiya aldıqsa, pulunu ödədiyi aldıq. Bəli. Lap yaxın qardaşlarımızdan belə. Amma biz heç kimdən, üzr istəyirəm ifadəmə görə, sizdən də tamaşaçılarımızdan, biz heç kimdən dilənmədik, dilənçilik etmədik. Yəni, dilənçilik etməklə müharibə eləmək hansı bir ağlın məhsulu ola bilərdi? Bax, indi görürsünüz, asılı vəziyyətə qoyublar. Bitkə çörək verirlər, Ukrayna çörəyi yeyir. Bəli. Vermirlər, yemir. Dəhşət. Mərmi verirlər, atır. Dövlət. Mərmi vermirlər, ata bilmir. Ukrayna kimi dayanıb dövlət. Gözləyir, Ukrayna kimi dövlət dayanıb gözləyir ki, Amerikada deyər də Semin, Sem dayının nə vaxt keyfi istəyəcəkdir, qərar qəbul eləsin. Ukraynaya ya mərmi göndərsinlər, ya yardım göndərsinlər pul şəkilində, ya da ki, raket göndərsinlər. Bax, belədir vəziyyət. Çox təşəkkür. Aydındır. Çox sağ olun, Fikrət müəllim. Təşəkkür edirəm sizə. Əziz dostlar, dəyərli izləyicilər, daha bir verilişimizin sonuna gəldik. Sonda xahiş edirəm, yayımı bəyənib paylaşasınız ki, daha çox şəxs izləsin və fikirlərinizi də videonun altından şərh bölümündə yaza bilərsiniz. Sağlıqla qalın. Zaur Qəriboğlu ilə siyasi reaksiya.